Belə deyirlər ki, Avropa şəhərində hərənin öz yolu var. Piyadalar öz yolu ilə gedir. Əlillər, velosiped sürənlər və minik avtomobilləri, avtobuslar və yük maşınları da öz yolu ilə gedir. Sumqayıtda isə əksinədir. Hamının bir yolu var. O da yolsuzluqdur. Gördüyünüz bu mənzərə 9-cu mikrorayonda Şərq bazarının günbatan tərəfidir. Budur, piyadalar, maşınlar, alanlar, satanlar, hamı, hər şey budar bir yolla hərəkət edir. Piyada yolunda isə şıdırğı alver gedir. Piyadaların və sürücülərin normal hərəkət hüququnu tapdalayan bu üzdən iraq yol kəsənlərin təqsiri üzündən hər gün burada onlarla qəza, hüquq pozuntuları və digər xoşa gəlməz hallar, hadisələr baş verir. Lakin yol kəsənlərin xəta və cinayətləri yalnız bunlarla yekunlaşmır. Səkiləri zəbt etmiş küçə alverçiləri həm də dövlətin cibinə girir. Qazandıqlarını öz himayədarları ilə bölüşür. Vergidən yayınır, ətrafda ekoloji problem yaratsalar da zibil pulu ödəməkdən, su pulu verməkdən yayınırlar. Bəs onları kim himayə edir? Əlbəttə, xırda yol kəsənlərin arxasında daha böyük yol kəsənlər olmasa, hamı öz yolu ilə gedər və heç bir problem də yaranmaz. Sakinlər də bu fikirdədir. Gəlin onları dinləyək. Yolların belə kəsilməsi sizin iş üzərinizə nə kimi təsir göstərir? Çox təsir göstərir. Məsələn, necə? Çox sıxlıq yaranır, kesinlikle olur. Bu hadisələr baş verir, işlemi de görür ki. Bu döngədə çox hadisələr baş verir. Bir maşın bir-bir sürtür. Buradan proqa yanan dəqiqə ilə birisi dəqiq burada geçir. Aksaqqal, bu yolun belənkinə kəsilməsi, piyada yollarının, maşın yollarının, bu sizin sürücü kimi necə təsir göstərir? Biz təsir göstərir, necə təsir göstərir? Sağlamlığınıza? Səhlamıza ziyan edir, hissləyir, nervlənir, yol yox, yox. Xeyrini gelməsənin ki, necədirlər? Gedə bilmirik, gələ bilmirik. Necə göstərə bilər ki bizi? İndi baxırsan, hər tərəf maşın, hər tərəf şəfərləyiblər, alıblar. Getməyə yer yoxdur, bir hərəkət edilmək. Piyada yolların kəsən, hər yer piyada yolları, piyada yolu ödüyü bağlanır, buraya gətirilmək, məftirləyiblər hamısı. Sizin bu işi belə törədənlərə, qanlı pozanlara necə deyərlər? Mən pis baxıram belə. Hə? Pis baxıram belə işlərə. Ona görə ki, düzgün iş deyil də, getdiksən genişlənməyə və də getdiksən sıxlaşdırırlar. Yerimiz sıxlaşır. Yerimiz sıxlaşır. Bir də qəbir sandığa döndəriblər, hər şey edirlər. Hələ, yaxşı. Bunu kim törədir sizin üçün? Sahibkarlar yoxsa səlahiyyət sahibləri? Onlar hər ikisi? Səlahiyyəti və... Sahibkarların nə günahı? Hə? Sahibkarların günahı. İntizar Ədalət qızı Qalib Qadir, Dünya TV.az sayt üçün.